Mədə xoralarının əsas səbəblərindən biri də həkim nəzarəti olmadan ağrıkəsicilərin içilməsidir. Bu barədə Səhiyyə Televiziyası və Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişinin qonağı Baku City Hospitalın gastroenteroloqu Türkan Alyarova danışıb. Dərmanlar dediniz, mədə ağrıyırsa ağrı kəsici içmək nə qədər doğrudur? Qəti şəkildə doğru deyil. Qəti şəkildə. Çünki zaten mədə xoralarının yaranmasının əsas səbəblərindən biri də Helicobacter pylori-dən sonra, yəni mədə mikrobundan sonra əsas mədə xorasını yaradan ikinci yerdəki səbəb ağrı kəsicilərdir. Hansı ki, başımız ağrıyır, ayağımız ağrıyır, yəni gedib aptekdən çox rahat şəkildə alıb istifadə edirik. Bəzi adamlar üçün artıq həftədə 2 dəfə normaya çevrilir. Konfet kimi, yəni bir şəkər kimi tükətən insanlar var bəzən gün ərzində 2 dəfə, 3 dəfə. Bu dərmanların özü də mədə xoralarının, mədə qanamalarının yəni yaranmasına, yəni xoraların qanamasını aparıb çıxarda biləcək bir yoldur. Ona görə də qəti şəkildə mədəniz ağrıyırsa, ağrı kəsicidən istifadə etməyin, durumu daha da ağırlaşdıracaqsınız. Mütəxəssis bu kimi fəsadların yaranmaması üçün dərman vasitələrinin qəbulundan qabaq mütləq həkim müayinəsindən keçməyi məsləhət görüb.